o qərar verilmişdi. O dövrdəki artıq milli şuranın içərisindən demək olsun partiyaların hamısı çıxmışdı. Yəni biz istədiyimiz o milli şura artıq yox idi demək olar. 1993-99-cu illərdə Azərbaycanın mərhum prezidenti Heydər Əliyevin köməkçisi olmuş və bir müddət prezident katibliyinə rəhbərlik etmiş Eldar Namazov uzun müddətdir ki, siyasi arenada görünmürdü. Eldar Namazov bunu şərh edərkən bildirib ki, bu sırf onun səhhəti ilə əlaqədar idi. Zamanında Milli Şura ilə əməkdaşlığa son qoyulmasına toxunan Eldar bəy bunun əsas səbəblərini də açıqlayıb. O qərar verilmişdi, o dövrdəki artıq Milli Şuranın içərisindən demək olsun partiyaların hamısı çıxmışdı. Yəni oradan müsavat çıxdı, sonra liberallar çıxdılar, sonra Rəsul Qulivin partiyası çıxdı, sonra klassiklər çıxdılar. Yəni biz istədiyimiz o Milli Şura artıq yox idi demək olar. Şimdi oradan axırıncı çıxan elə biz olduq. Kim orada qaldı, o artıq orada bir o daha balaca bir qurumun fəaliyyətinə razılıq verənlər idi. Kimsə o böyük əvvəldən yaradılmış o ideyanın daşıyıcılar idi. Onlar oradan çıxandan sonra da orada qalanlarsa qaldılar və işlərini davam etdirirlər bugün. Mən xaricdə bir bilinçə elmi müalicə kursu almalı oldum. Düzdür, mənə o ilk dəfə olaraq o diaqnoz qoyulandan sonra və müalicə kursu mənə deyiləndə ki, 2-3 il davam edəcək. Mən başta media kapitanlarla görüşdüm. Və onlara vəziyyət izah elədim. Dedim, bəli, bax, vəziyyət belədir. Mənə bir 2-3 illik qadağa qoyulacaq. Mən də daha çox vaxtımı xaricdə keçirəcəm. Və bir gün də görüşdə şəkilənlər bəzi deyirlər ki, siz elə bildik xaricdə köçübsün. Mən media kapitanlardan məsləhət istədim. Dedim, bunu əvvəldən elan etsəm, ki, cəmaat bilsin, sualları soru olmasın ki, niyə, misal üçün, bir neçə il Eldar Namazov mətbuatda da o qədər görünmür, ictimaiyyətdə də görünmür. Media kapitanların mənə məsləhəti belə olduğu üçün, sən bunu əvvəldən bəyan etsən, sənin üçün müalicə olunmağa da imkan verməyəcəklər. Hər gün sənə 3 dəfə, 4 dəfə zəng eləyəcəklər. Səndə bu mənasız bir şeydir. Ona görə də media kapitanlardan demiş ki, hamısı mənə dedi ki, sizi yola verəcəyik. Çalışacaq üçün o belə ictimai rəyətə belə bir şey, fikir formalaşmasın və s. Siz rahat bu müalicənizlə məşğul olun. Mənim bir 2 illik, 3 illik kifayət qədər mürəkkəb belə bir müalicə kursu gözlənilir xaricdə. Niyə 2-3 illik? Ona görə üçün həkimlər deyirlər ki, 2-3 illə sən təkrar zərbə almazsan, o vaxtı sən müalicəni dəqiq aparsan və bütün bizim qadağalarımıza riayət edəsən və s. 2-3 ildən sonra o təhlükə xeylə azalacaq və biz sənə imkan verəcəyik addım-addım daha yenidən o ictimai fəaliyyətlərə qayıtmaq. Elə oldu, mən keçən il növbəti dəfə oradaydım və yenidən o bütün o tomografiya kursunu keçdim, o barokamera, tomografiya, bütün o hər şeyləri və mənə dedilər, şükür Allaha, o vaxtdan bəri heç bir mənfi dəyişiklik olmuyor, bütün müalicə kursu sən yerinə yetiribsən və bundan sonra da addım-addım bu daha çox fəaliyyətini daha geniş qura bilərsən və mən də bu sahədə yenidən bu işlərin bərpa eləyəndə mən düşündüm, mən səmimi bu məsələyə yanaşırdım da. Azərbaycanda biz elə sahələr var ki, elə orada yaman belə çoxluq var, bir basabas var. Hamı deyir, yox, bu işi mən səndən yaxşı görə bilərəm. Onlarla partiyalar var, təşkilatlar var ki, hər bir şeyin üzərində bir-birindən mürəkkəb belə bir dava aparırlar ki, kim bu işi daha yaxşı görə bilər və s. Elə məsələlər var ki, çox mühümdür, çox vacibdir. Ancaq orada bir boşluqdur. Boşluq da təbiidir, ona görə ki, bu sahələ məşğul olmaq üçün gərək müəyyən bir sənin təcrübən olsun. Keçmiş yolun buna uyğundursa, sən bu sahələ məşğul ola bilərsən. Və mən də bu ictimai fəaliyyətimi bərpa edəndə bir Qarabağ məsələsidir, bir də bax bu geopolitik projelərdir, bu dünya Azərbaycanlıları məsələsidir, Cənub Azərbaycan məsələsidir və s. Mən indi
5-6 il prezidentin bu məsələlərdə köməkçisi olmuşam. Müxtəlif ölkələrin prezidentlərinlə, baş nazirlərinlə, xüsusi xidmət orqanlarının rəhbərlərinlə, bütün məxfi danışıqlarda iştirak edən adamam. Elə sahələr var ki, orada misal üçün hansısa bir partiya sədri ilə mən gedib oradan rəqabət aparmaqdansa, bu sahədə, bu boşluq olan bir sahədə daha çox cəmiyyətimizə də, millətimizə də bir xeyir verəcəm. Bax, bu sərkidə mənim son dövrlərdə addım-addım ictimai fəaliyyətim bərpa olunurdu və ilk növbədə mən vaxtı ilə yaratdığım strateji araşdırmalar mərkəzinin işini mən bərpa elədim. Onun üçün o vaxtı ilə Azərbaycanda ən güclü beyin mərkəzi idi. Siyasətə qayıdışı və bundan sonraki fəaliyyəti haqqında danışan Eldar Namazov parlament seçkilərində namizədliyi haqqında mediada gedən xəbərlərə də münasibət bildirib. Onun fikrincə, siyasətdə yeni nəfəslərin gəlməsi, gənclərə yer verilməsi prioritet olmalıdır. Qabaqdan bu parlament seçkiləri gəlir, mən bu başdan deyim, kimsə hansısa bir şaya buraxmışdı, nə vaxta ki, güya ki, mənim bu seçki proseslərə xüsusi maraqlarım olur. Mən sizə rəsmi statistikanı deyim ki, siz biləsiniz. Mən 99-cu ildə istifa gələndən sonra Azərbaycanda təqribən 5 dəfə prezident seçkiləri, 5 dəfə parlamentlərdə, ona yaxın seçki prosesi. Ona yaxın seçki prosesinin mən yalnız birinə qatılmışam, 2005-ci namizək. 2005-ci ildə parlament seçkiləri. Qalan bütün ona yaxın seçki prosesdə mən ya kimlərəsə dəstək vermişəm, ya da kiməsə kömək eləmişəm. Məsəl üçün, son parlament seçkilərində mən daha çox gənclərə dəstək verirdim. 3 adam üzərində dayanmışdım. O Erkin Qədirli idi, Bəxtiyar Hacıv idi, İlvar Məmmədov idi. Çalışırdım Azərbaycan siyasətinə yeni bir nəfəs, yeni nəfəs gəlsin. Özüm də namizə kimi iştirak edirəm. Qabaqdan gələn seçki prosesləri də məni bu mənada şəxsən özümü o qədər də maraqlandırmır. Mən daha çox düşünürəm ki, bu yeni bir siyasi nəfəs gəlsin, yeni qüvvələr gəlsin. Bu həm müxalifətə aiddir, həm iqtidara aiddir. Mən əvvəllər bu vaxta deyəndə mən yalnız müxalifəti nəzərə tutuldum. Ona görə ki, hakimiyyətin içərisində bu mənada heç bir əlləyiş yox idi. Ona görə mən dalğanı dəstəkləyirdim, nə bilim, nidanı dəstəkləyirdim, nə bilim, Bəxtiyarın təşkilatının müsbət dəyişikliyi dəstəkləyirdim, sonra bu realçıları dəstəkləyirdim. Ancaq son dövrlərdə hakimiyyət tərəfindən də çoxlu sayda gənc kadrlar irəli sürülür, nazirlər və s. Mən bu prosesi də dəstəkləyirəm. Mən çox istəyərdim ki, hər iki tərəfdə bu yeni nəfəs olsun, həm iqtidarda, həm müxalifətdə. O bizim üçün, hamımız üçün bu çox vacib olardı. İndi birinci sualınıza qayıdıram, o beyin mərkəzindən bağlı. Bilirsiniz, hər partiyanın daxilində rəsmi belə mərkəz yaratmaq ola bilsin ki, indi çətin məsələdir. Ancaq beyin mərkəzləri kimi bir qurumlar olmalıdır. Əgər bu klasik partiyadır, əgər onun ideologiyası varsa, onun şuarı, bu iqtidar pisdir, mən yaxşıyam və salam, ondan kənara çıxmırsa, bu başqa məsələ. Əgər bu partiya iddialıdırsa ki, ölkədə gedən həm hüquqi islahatlara başlıq eləyəcək, həm iqtisadi islahatlara başlıq eləyəcək, onda onun beyin mərkəzi də olmalıdır, onun mütəxəssisləri də olmalıdır. Mən misal üçün bu yaxınlarda müsahibə verdim hakimiyyət yaxın bir sayta və orada dedim ki, gəlin bir qayda kimi bir qəbul edəyik. Hökumət hansı sahədə islahatlar aparmaq istəyirsə, mütləq bu islahatlara cavabdeh olan nazirlər vətəndaş cəmiyyətinin və siyasi partiyaların ekspertlərinlə dinləmələr aparsınlar. O dinləmə, var idi, bəli. Dinləmələr olmasa, heç həmin o nazirlər hansısa bir islahatlara həyata keçirməsinlər. Dinləsinlər. Öncədə bu məsləhətləşmələr var idi hakimiyyətin içində, sonra da ümumiyyətlə müxalifəti yaxın qoymadı. Mən ola bilsin o olub, o illərdə ki, mən 2-3 il Azərbaycanda faktik olaraq yox idim, mən şəxsən belə bir... Bu son dönəmdə yox, ondan öncə 2003, 2002, 2001-ci illərdə o vaxtı var idi. Ancaq o da bilirsiniz, o belə də hansı nazirdən asılı idi, elə nazir var idi. Belə bir tədbir keçirildi, elə bir nazar var, çünki əslində qalsa bəzi ölkələrdə bu qanun şəkilindədir. Qanun var ki, qədər nazirlik hansısa bir addım atır. Sən əvvəldən dinləmələr keçiribsənmi,
aparentləri dəvət edib, ekspertləri dəvət edib, onlara qulaq asıbsan, bunları etməyiblərsə, sən o addımı ata bilməzsən. Hətta bunu qanun şəklində qəbul olunur bəzi ölkələrdə ki, ictimai dinləmələr olmadan filan-filan sahələrdə heç bir addım atmaq olmaz. İndi bizə böyük qanun yoxdur, ancaq onun heç olmasa böyle, onu bərpa eləmək lazımdır, etmək lazımdır. Ona görə də partiyalara, bax bu ölkədə də hakimiyyətə gəlmək, məsələdə öz üzərinə götürmək üçün mütləq belə bir onların da mərkəzləri olmalıdır, belə bir işlər aparmalıdır. O şuar ki, bu hakimiyyət pisdir, ona görə mənə səs verir. O, indi ki, Azərbaycanda artıq 20-ci əsrdə Azərbaycanda o yerimdir. Sən göstərməlisən ki, sən nəyə görə sənə bu millət etibar eləməlidir. Öz talihini, uşaqlarının gələcəyini, Azərbaycanın iqtisadiyyatını. Ona görə siz dediniz o beyin mərkəzləri olunur. Təbii ki, indi partiyaların vəziyyətini bilirik, maliyyə imkanları nə cürdür bilirik. Bəzi partiyaların ümumiyyətlə qadağa altında da onlara bir yardım edilməsi və s. başa düşürük. Ancaq söhbət ekspertlərdən gedir. Onların təşkil elədiyi, indi virtual aləmdə elə bir dəyər masa təşkil eləmək olar ki, bunun üçün böyük vəsait də tələb olunur. Buna çox, daha çox diqqət etmək lazım. Mən hesab edirəm ki, mən indi məşğul olduğum məsələlər Azərbaycan xalqı üçün çox vacibdir. Başa düşürəm, hər şey yanaşmadan asılıdır. Bəziləri hesab edirlər ki, sən gəlib seçkilərə, parlament seçkilərinə qatılırsansa, deməli, siyasətlə məşğul olursan. Ancaq gedib hansısa bir xaricdə böyük bir güclərin dəstəyini alırsan ki, bütün Azərbaycan formalaşsın və 50-60 milyonluq bir böyük bir dövlət yaransın, bu siyasətlə məşğul olmaq deyil, bu hansısa bir başqa bir şeydir. Ancaq qatılsan bir iki dənə partiya formatında bir dənə diskusiyalara və namza birini rəsulçuq üçün artıq siyasətlə məşğul olsun. Mənim yanaşmam biraz fərqlidir. Mən hesab edirəm ki, millətimiz üçün, xalqımız üçün vacib işlərlə indi mən məşğul olmağa hələ başlamışam. Mən demək istəmirəm ki, mən burada dağı dağısına qoymuşam. Başlamışam və çalışacağım üçün bax bu sahələrdə imkan qədər cəmiyyətimizə, xalqımıza mən köməkli edeyim, qulluq edeyim.